Bizim demək ümumiyyətlə 125 dairəmiz var və 6478 məntəqədə də 6 400 minlə yuxarı seçicimiz səs verirdi. Yəni, onlara şərait yaratmışıq. Onlardan da 37% səs verirdi. Yəni, bu da kifayət qədər böyük sayı. Hesab edin ki, bizə ümumi görüntülərini sayın 1510 görüntü var. Sosial şəbəkələrdəki görüntülər 582-dir onlardan. Bu seçki subyektləri onlardan da məsələn kifayət qədəri kənarda da, məntəqədən adın kənarda olanlar var. Amma seçki subyektləri tərəfindən təqdim olunanlar, yəni namizədlər əlavə buna mən şey edirəm, 928-dir, bu 1510-un mən bölürəm. 928-idir. Bunu demək 400 səs vermə prosesinə aiddir. Qanun məsələn 500-dən yuxarısı bir səs vermə dəxli yoxdur. Kifayət qədərində də pozun təks olunmayan mənzərələrdir. Əvvəldən axıra qədər görürsən prosesdə düz gedir. Bu 1510 görüntünün əhatəsi, yəni hamısı bir yerdə bunun əhatəsi, cəmsi demək 34 seçki dairəsinin 124 məntəqəsini əhatə edir. Yəni 125 seçki dairəsinin 34-dündən 6478 məntəqənin isə 124-dündəndir. Yəni bu demək olar ki, biz gözlədiyimizdən də hələ kifayət qədər müsbət mənada göstəricilərdir ki, o hesab edirəm ki, bu baxımdan biz elə məhz bunlara görə, buna görə deyə bilərik ki, seçkilər yüksək səviyyədə keçib və elə müraciətlərin də sayı ona görə azdır.